erməni silahlı bölmələri dünən və bu gecə Ermənistan Respublikasının Krasnosels və Berd rayonları ərazisindəki adsız yüksəklərdə yerləşən mövqələrdən Gədəbəy və Tovuz rayonlarının ərazisindəki adsız yüksəklərdə yerləşən mövqələrimizi atəşə tutublar. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Ağdam rayonunun Kəngərli, Başqərbənd, Göranboy rayonunun Tapqara qoyunlu, Tərtər rayonunun Qızıloba kəndləri yaxınlığında yerləşən mövqələrdən də silahlı qüvvələrimizin mövqələri atəşə tutulub. Düşmən cavab atəşi ilə susdurulub. Türkiyədə Taksim Gəzi Parkı olaylarına etiraz olaraq keçirilmiş aksiyaların 3-cü iştirakçısı da ölüb. O aldığı xəsarətlərdən xəstəxanada keçinib. Xarici informasiya agentliklərinin məlumatına görə həyatını itirən 3-cü şəxs Etem Sarısölükdür. O Ankara'da keçirilmiş etiraz aksiyaları zamanı başından xəsarət alıb. Bundan öncə 22 yaşlı Abdullah Cömert Hatay vilayətində keçirilmiş etiraz aksiyaları zamanı həyatını itirib. Eyni zamanda 20 yaşlı Mehmet Ayvalıtaş da İstanbul'da Taksim meydanı yaxınlığında avtomobilin üstünə sürülməsi nəticəsində dünyasını dəyişib. Qeyd edək ki, Türkiyədə artıq etiraz aksiyaları xeyli səngiyib. Türkiyə hökuməti etirazçılarla görüşərək onların tələblərini alıb. Bu arada Amerika Birleşmiş Ştatları yeniden Taksim olayları ile bağlı Türkiye'ye narahatlığını bildirir. Xarici informasiya agentliklərinin məlumatına göre Dövlət Departamentinin rəsmisi J.P. Sakir baş verənlərə laqeyd qalmağın mümkün olmadığını ve polisin amansızlığından narahatlıq duyduqlarını ifadə edib. J.P. Sakir Dövlət Katibi John Kerry ile Türkiye Xarici İşlər Naziri Əhməd Davudoğlu'nun müxtəlif məsələlərlə bağlı birgə işlədiklərini bəyan edib ve onların arasında heç bir problemin olmadığını bildirib. Biz bütün dünyanı dinç nümayişçilərə dözümlü yanaşmağa çağırırıq. Dövlət Katibi John Kerry'nin Türkiye'ni heç bir şəkildə xarakterizə etmək cəhdi olmayıb deyə o bildirib. J.P. Sakir Türkiye'ni ikinci sinif demokratiya olaraq dəyərləndirmədiklərini bəyan edib. Xatırladaq ki, Amerika Birleşmiş Ştatları bir dəfə də bu mövzu ilə bağlı narahatlığını dilə gətirmiş və Türkiyə Xarici İşlər Naziri Əhməd Davudoğlu tərəfindən sərt şəkildə qınanmışdı. Amerika Birleşmiş Ştatlarının Filadelfiya şəhərində bina çöküb. Xarici kütləvi informasiya vasitələrinin məlumatına görə nəticədə 2 nəfər dağıntılar altında qalaraq həlak olublar. Daha 13 nəfər isə xilas edilib. Xilas etmə işləri davam etdirilir. Xilas edicilər dağıntılar altında daha bir nəfərin ola biləcəyini güman edirlər. Rusiya ilə Gürcüstan arasında diplomatik münasibətin bərpası perspektivi Tiflisdən asılıdır. Xarici informasiya agentliklərinin məlumatına görə bu bəyanatla rəsmi Moskva çıxış edib. Gürcüstanla diplomatik münasibəti biz kəsməmişik. Biz bu münasibəti bərpa etməyə hazırıq. Ancaq bu təşəbbüskarların kimliyindən asılıdır deyə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Grigori Karasin Gürcüstan baş nazirinin özəl təmsilçisi Zurab Avaşidze ilə Praqadakı görüşündən sonra bildirib. Ukraynanın 3-cü prezidenti Viktor Yushchenko keçmiş başnazir məhbus Yuliya Timoshenkonun azadlığa çıxması ilə bağlı maraqlı açıqlama verib. Xarici informasiya agentliklərinin məlumatına görə o deyib ki, hökumətin keçmiş başçısının həbsdən qurtarılmasını nə indiki hakimiyyət, nə də müxalifət həll etmə iqtidarındadır. Ona yalnız 3-cü tərəf, Avropalılar yardım edə bilər deyə keçmiş prezident bildirib. Viktor Yushchenko bu bəyanatı Brüsseldə Ukraynaya həsr olunmuş dəyirmi masada verib. Hüquqi sahə yetərli olmadığından Ukraynadakı indiki hakimiyyət Timoshenkonun problemini həll etmə iqtidarına malik deyil. Bu məsələ siyasi hüquqi sistemin alətlərindəndir. Siyasi alətsiz bu problemi çözmə mümkün olmayacaq deyə o vurğulayıb. Viktor Yushchenko bildirib ki, hakimiyyətlə müxalifət arasındakı mövcud münasibət ucbatından onlar bir masa arxasında oturub bu problemi tənzimləməyə qadir deyillər. Londonda Əl-Rahma İslam Mərkəzi və məscidinə vandallar tərəfindən od vurulub. Binanın böyük hissəsi demək olar ki, yanıb və çöküb. Binanı yandıran şəxslərin axtarışı üçün xüsusi əməliyyat qrupu yaradılıb. Binanı radikal sağçı ekstremistlərin yandırdığı güman edilir. Bu ölkədə İslam əleyhinə təsis edilmiş İngiltərə Müdafiə Liqası adlı radikal qruplaşmanın adıdır. Lakin fitnəkar partiyanın rəhbəri Tommy Robinson iddia edir ki, yanğını onlar törətməyib. Onun sözlərinə görə son zamanlarda törədilən bu cür cinayətlərdən sonra əsasən onlara məxsus işarələr qoyulur, lakin bu cinayətləri onlar törətmir. Müsəlman təşkilatları isə bəyan ediblər ki, son 2 həftə ərzində ölkədə müsəlmanlara və İslam'a qarşı 222 İslamofobiya halı qeydə alınıb. Dünyada 5 yaşına qədər olan uşaqların əsas ölüm səbəbi aclıqdır. Demək olar ki, həyatını itirən belə uşaqların yarısı məhz aclıqdan ölür. Bu barədə aparılmış son tibbi tədqiqatda bildirilir. Hər il qida çatışmazlığı və aclıqdan 3 milyon
olana qədər uşaq dünyasını dəyişir. Onların çoxu Afrika və Asiya ölkələrinə aiddir. Ən təhlükəlisi də budur ki, bu rəqəmlər azalmaq əvəzinə artır. Bir sıra xeyriyyə təşkilatlarının fəalları inkişaf etmiş ölkələrin hakimiyyətlərini hər il aclıqdan əziyyət çəkənlər üçün əlavə 1 milyard dolar ayırmağa çağırır. Qeyd edək ki, bu günlərdə dünyada aclıq probleminə həsr edilmiş beynəlxalq görüş keçiriləcək. Görüşə Böyük Britaniyanın baş naziri David Cameron sədrliyi edəcək.